bizim aparatımızın digər aparatlardan və müalicə metodlarından üstünlüyü nədir? Bu aparat vasitəsilə biz daha qısa zamanda yüksək nəticə əldə edirik. Hər bir uşağa fərdi yanaşırıq. Uşaqlarda onurğanın əyəcək problemi ilk növbədə təyin edirik. Hansı əzələnin gərginliyi aradan götürmək, hansı əzələni relaksiya etmək ilk öncə onlar müəyyən olunur. Və əlbəttə ki, siz bu aparat vasitəsilə dərslərin ilk günlərindən artıq yüksək nəticəni görəcəksiniz. Mərkəzimiz hər zaman xidmətinizdədir.